hoş gördüyü hər kəsi Gənclər və İdman Nazirliyinin Armudu Məşhurlarla Görüş layihəsinin bu dəfəki qonağı bizim çox gözəl bir məşhurumuzla sizi yenə də görüşdürürük. Bugünkü qonağımız Azərbaycan yazıçısı, publisisti, jurnalist, türkoloq, Azərbaycan Yazıçılar Birliyinin üzvü Gözəl xanım Günel Anarqızıdır. Həm də bizim, mən onu mütləq gənclərə xatırlatmaq istəyirəm ki, bizim çox dəyərli xalq yazıçımız Anar müəllimin qızıdır Günel xanım. Günel xanım, xoş gördük sizi, çox sağ olun bizim dəvətimizi qəbul edib bizə qoşulduğunuz üçün təşəkkür edirik sizə. Var olasınız və... Xoş gününüz olsun, mən də sizi salamlayıram. Təşəkkür edirik Günel xanım, çox sağ olun. Və mən istəyirəm görüşümüzə başlamamışdan öncə bizim çox hörmətli Gənclər və İdman Nazirinin mavini İntiqam müəllim Babayev bizimlədir. Aa, nə gözəl, nə gözəl. Salamlasın sizi. Buyurun İntiqam müəllim. Cəmilə xanım, təşəkkür edirəm. Çox sağ olun. Xoş gəlmişsiniz Günel xanım bizim görüşümüzə. Salam əleyküm İntiqam müəllim, çox şadam sizi görmək. Dəvətimizi qəbul etmişsiniz. Və inanıram ki, artıq yəni Cəmilə xanım yəqin ki, bizim bu Armud layihəsi haqqında məlumat verib. Düşünürəm ki, bu Gənclər Günündən başlayan, bu ildən başlayan layihə çox maraqlı bir layihədir. Və gənclərin, yəni bizim qonaqlara qoşulan gənclərin sayını nəzərə alın deyirəm. Çünki belə bir söz var da, sosial sifariş var. Yəni gənclər istəyirlər ki, öz tanınmış ziyalılarla görüşsünlər, suallar versinlər, sərbəst bir bu havada fikir mübadiləsi aparsınlar və inanıram ki, bugünkü görüşdən də gənclərimiz maksimum yararlanacaqlara istifadə edəcəklər. Günel xanım çox tanınmış bir insanımızdır, ziyalımızdır və yəni bir çox fəaliyyətləri var, amma hal-hazırda eyni zamanda böyük bir kitab mərkəzinə rəhbərliyi edir, böyük bir konsepsiyaya rəhbərliyi edir və bizim üçün də ən belə gündəmdə olan məsələdir ki, biz gənclər arasında çalışıb təbliğ edək ki, daha çox kitab oxusun. Başa çıxıram, müasir dövrdür, yüksək texnologiyalar dövrüdür. Xüsusilə pandemiya dövrünə biz də artıq istifadə edərək onlayn formatda tədbirlərimizi keçiririk. Bu normal bir şeydir. Amma hər halda mənim şəxsi mövqeyim belədir ki, kitabı kitab şəklində oxuyanlar, canlı şəkildə oxuyanlar kitaba əl deyməlidir. Kitabın qoxusu gəlməlidir, yaxşı mənada. Ona görə düşünürəm ki, bu kimi layihələrin daha çox olması tədricən gənclərimiz arasında xüsusilə bu dəbi, yaxşı mənada bu dəbi təbliğ etməyə öz müsbət təsirini göstərəcək. Yenə də təşəkkür edirəm və bizim bu görüşə əvvəlcədən əminəm ki, maraqlı görüş olacaq və uğurlar arzu edirəm. Çox sağ olun. Təşəkkür edirəm İntiqam müəllim. Mən də fürsətdən istifadə edib, hələ ki biz canlı yayında öz adımdan sizə Gənclər və İdman Nazirliyinə səmimi qəlbdən təşəkkürümü bildirmək istəyirəm belə gözəl layihələrə görə. Həqiqətən mən düşünürəm ki, bilirsiniz, bu koronavirus pandemiyası nə qədər qorxulu səslənsə də və dünyanı lərzəyə gətirsə də aylar boyu biz bu təşvişin içində yaşayırıq, amma onun müsbət tərəfləri də oldu və bu müsbət tərəflərindən biri odur ki, biz bir tərəfdən sosial təcrid olunduq, digər tərəfdən müəyyən mənada bax bu canlı bağlantılar vasitəsilə bir az da sosiallaşdıq. Yəni başqa yerlərdə görüşməyə ehtimalı olmayan insanlar canlı yayın vasitəsilə görüşlər təşkil eləməyə başladılar. Onsuz da qloballaşan dünyamız bir az da qloballaşdı, bir az da yaxınlıq əmələ gəldi və bu vəziyyətin paradoksallığı bir daha onu demək istəyirəm ki, ondan ibarətdir ki, müəyyən dərəcədə təcrid olunma şəraitində biz daha çox yaxınlaşdıq. Və buna görə də belə layihələrdə Gənclər və İdman Nazirliyinin də fəal iştirakına görə mən öz adımdan təşəkkür edirəm və düşünürəm ki, bugünkü görüşümüz də səmərəli və faydalı keçəcək və İntiqam müəllim, sizə də təşəkkür edirəm ki, bu görüşü açdınız və pozitiv bir əhval-ruhiyyə yaratdınız. Təşəkkür edirik Günel xanım. Çox sağ olun. Gözəl sözləriniz üçün ünvanlarınız, bu isti sözlər üçün təşəkkür edirik sizə. Gənclər sizinlə görüşə gəlib,
Günel Hanım. İstəyərdim bir kiçik olaraq siz onları da salamlayasınız. Özünüz haqqında bir məlumat olaraq, bir giriş olaraq buyurun, gənclər də sizi eşitsin. Böyük məmnuniyyətlə əvvəla gənclərimizi salamlayıram. Hamınız xoş gəlmisiniz və mən də sizlə görüşə xoş gəlmişəm. Çox həqiqətən mənim üçün bu xoşdur və düşünürəm ki, bizim hamımız üçün yada qalan bir görüş olacaq. Özüm haqqımda nə danışa bilərəm? Yazıçıyam, yazıçı ailəsindənəm. Bilirsiniz ki, artıq siz əvvəldə bir müqəddimə verdiniz. Atam xalq yazıçısı Anardır, Yazıçılar Birliyinin sədri. Babam, nənəm xalq şairləridir, Rəsul Zəbəy, Nigar Rəfibəyli. Anam alimdir, musiqişinasdır, Milli Elmlər Akademiyasının akademikidir. Özümdən böyük qardaşım var, o diplomatdır, hal-hazırda səfirdir Misir Ərəb Respublikasında. Qızlarım var, böyük qızımın artıq... Bilirəm ki, Günel xanım nənədir. Bəli, bəli, böyük qızımın 25 yaşı var və onun 3 yaşında oğlu var Murad. Kiçik qızımın 20 yaşı tamam olacaq bu yaxınlarda. Bu deməli mənim ailəm haqqında qısaca məlumat. O ki, qaldı işimlə bağlı. Dediyim kimi, mən özüm ömrü boyu humanitar sahədə həm oxumuşam, həm çalışmışam, şərqşünasam. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Türkologiya bölümünü bitirmişəm və daha sonra ixtisasım üzrə olmasa da, amma sahəmə yaxın işlərlə məşğul olmuşam, jurnalistikayla məşğul olmuşam, jurnalların baş redaktoru olmuşam, 4 müxtəlif jurnalların müxtəlif zamanlarında baş redaktoru olmuşam. Daha sonra isə, yəni 11 il dövlət qulluqçusu olmuşam, diasporla iş üzrə dövlət komitəsində işləmişəm, amma işim daha çox yaradıcı iş olub, orada bir jurnalın baş redaktoru olmuşam və daha sonra 2 ilə yaxındır ki, Bakı Kitab Mərkəzinin direktoruyam. Və bu vaxt ərzində təxminən dediyim kimi haradasa 1 il 10 ay, 9 ay ərzində saysız hesabsız müxtəlif tədbirlərimiz olub, layihələrimiz olub Bakı Kitab Mərkəzinin nəzdində həm uşaqlar üçün, həm yeni yetmələr üçün, həm gənclər üçün. Yəni, mənə elə gəlir ki, Bakı Kitab Mərkəzinin fəaliyyəti ilə tanış olan insanlar, bizim sosial şəbəkələrdə olan səhifələrimizi izləyən insanlar bu mərkəzin nə qədər fəal işlədiyinin şahididir. Bax, qısacası bu qədər. Çox sağ olun. Günel xanım, icazə verirsinizsə, elə mən birinci sualı özüm səsləndirim. Sözlük gənclər çox deyirlər. Mənə maraqlıdır. Bax, özünüz də, yəni bu bizim hamımıza çox gözəl məlumdur və siz də qeyd etdiniz. Böyük bir nəslin, ailənin yetirməsisiniz. Yəni, bu genetik faktor rol oynadı, yoxsa sizin özünüz, yəni bu yönləndirdilərmi sizi bu sənətə, bu yönə, yoxsa özünüzün seçimi, istedad, istəyiniz oldu? Bax, belə bir sualla istəyirdim, müraciət edeyim. Bilirsiniz, yox, məni yönləndirməyiblər, bunu tam ciddiliyinə deyə bilərəm. Çünki bizdə ümumiyyətlə ailədə nəyisə belə əmranə, direktiva formasında heç vaxt bəyan eləmirdilər. Həmişə seçim özümüzün olub, həm mənim, həm qardaşımın. Ona görə biz özümüz öz yolumuzu seçdik. Sadəcə təbii ki, böyüklərlə, valideynlərlə məsləhətləşib qərar verdik. Amma son nəticədə, yəni deyim ki, mənə kimsə təzyiq eləyib və yaxud bu sahəni seç və bu sahə ilə məşğul deyən olub, yox, elə olmayıb heç vaxt. Yəni, bizdə seçim azadlığı olub. Sadəcə mənim zamanımda, mən 90-cı illərdə oxumuşam, o zamanda seçim o qədər çox deyildi. Yəni, onu deyim ki, indiki qədər istədim xaricə getdim, nə bilim, Avropada daxil oldum, istənilən universitetə daxil oldum və yaxud elə Azərbaycan özündə istədiyim yerə bal yığdım, daxil oldum. Belə, yəni bizim fürsətimiz, şansımız yox idi. Bəlli universitet, bir dənə universitet var idi, Azərbaycan Dövlət Universiteti və qalan institutlar var idi və təbii ki, ən, necə deyim,
öndə gedən ən prestijli təbii ki Azərbaycan Dövlət Universiteti idi və biz hamımız oranı bitirmişik. Yəni bütün ailə üzvlərim, anam istisna olmaqla o musiqişünastı konservatoriyanı bitirib. Amma biz hamımız Azərbaycan Dövlət Universitetini bitirmişik. Ona görə də mənim üçün seçim bəlli idi. O ki qaldı sənətə, sənətdə də bu yaradıcılıq prosesini heç kəs necə deyim, məsləhətlə və yaxud hər hansı bir əmrlə təqdim eləyə bilməz. Bu, insanın özündən asılı olan bir şeydir. Ona görə nə vaxt ki, mən hiss elədim ki, məndə yazmaq, yaratmaq həvəsi və bacarığı var, o zaman yazmağa başladım və nəticə olaraq ilk hekayələrimi təbii ki, Atiyə göstərdim, bəyəndi və ondan sonra elə bil ki, mən biraz ürəklənib bu hekayələri artıq mətbuatda dərc elətdirməyə başladım. Çox gözəl, çox gözəl və heç də yanılmamışsınız bu seçimdə, Günel xanım. Biz, əslində biz qazanmışıq, sizin izləyiciləriniz qazanıb ki, bax bu cür təşəkkür edirəm, çox sağ olun və bu cür gözəl bir sahədə çalışırsınız. Mən istəyirəm icazə verirsinizsə biz artıq keçək gənclərin sualları ünvanlayırlar bizə. Çox gənclər sual vermək istəyirəm. Məmnuniyyətlə. Buyursun, bizim Leyla Ələskərova qoşulur. Söz verək Leylaya. Buyursun, eşidir bizi Leyla Ələskərova. Salam, bədə eşidirəm. Hər kəs salamlayıram. Hoş gördüm. Salam. Hoş gününüz olsun. Mən belə bir sualım olacaq. Bir publisist jurnalist olmaq üçün insanda ən çox hansı keyfiyyətlər daha çox olmalıdır ki, daha yaxşı jurnalist olsun? Yəni, bunu bilmək istərdim. Oldum. Çox sağ olun sualınıza görə. Məmnuniyyətlə cavablandıraram. Bilirsiniz, mən əslində dediyim kimi peşəkar jurnalist deyiləm. Yəni, mənim peşəkar jurnalist təhsilim yoxdur. Onunla belə mən bayaq da dediyim kimi və yenə təkrar edirəm, 4 müxtəlif jurnalın həm yaradıcısı, həm də baş redaktoru olmuşam və jurnalistik fəaliyyəti ilə məşğul olmuşam və bunun nəticəsi olaraq mən böyük bir toplum işıq üzü görüb, yəni 15 il ərzində jurnalistika ilə məşğul olduğum 15 il ərzində yazdığım, topladığım esseler, məqalələr, müsahibələr və s. Hardan yarandı məndə o istək? Deyim ki, bunun üçün təhsil lazım deyil, yox. İstənilən şəkildə, istənilən təqdirdə mütləq sizin ali təhsiliniz və yaxud da yaxşı keyfiyyətli təhsiliniz olmalıdır. Yəni, siz öz üzərinizdə çalışmalısınız daima. Çoxlu oxumalısınız. Əlbəttə, ədəbiyyat həll edici rol oynayır. İstənilən yazı pozu işində, yəni nə qədər çox mütəali eləsəz, nə qədər çox müxtəlif səbkili janrlarla maraqlansaz, bir o qədər də sizin üçün yaxşıdır. Yəni, bu heç vaxt hədər getmir. Bəzən gənclər tələsir, fikirləşirlər ki, vaxtım gedir, kitab oxumağa vaxt yoxdur, indi hər şey internet vasitəsi ilə rahat əldə olunur, istənilən informasiyanı qısa konspekt şəkildə mən internetdən və yaxud hər hansı bir televiziya verilişindən ala bilərəm. Əsla, yəni bu belə deyil. Kitabı heç bir şey əvəz eləmir. Çünki kitabı oxuyanda, mən həmişə bunu təkrar edirəm, bu yaxınlarda özüm də bir romanı bitirdim və çoxdan da oxumurdum, yəni roman iri həcmli əsərdir, ona görə yəni vaxtım yox idi. Qısa həcmli əsərlər oxuyurdum, romana vaxtım yox idi. Və inanırsınız, romanı oxuyub bitirəndən sonra mən elə bil ki, bir neçə il öncəyə qayıtdım və elə bil mənə o qədər, necə deyim, belə qeyri-adi bir his bağışlanıldı Tanrı tərəfdən. Bax, o doya-doya oxuyub insan zövq alar nədənsə, hər hansı bir kitabdan, filmdən, musiqidən və yaxud teatr tamaşasından. Bax, insan həqiqətən də daxilən zənginləşir oxuyanda. Və oxuyanda sizin seçiminiz artır. Yəni, siz artıq müxtəlif texnikalarla tanış olub, özünüzə yaxın olanı seçə bilirsiniz. Ondan başqa obrazlılıq, yəni bədii təxəyyül inkişaf eləyir sizdə. Yəni, istənilən təqdirdə kitab oxuduqca sizin həm zövqünüz formalaşır. Təbii ki, yaxşı ədəbiyyatdan söhbət gedir, keyfiyyətli kitabları oxumaq lazımdır. Və sonra da ki, daxili aləmimiz çox zənginləşir kitab oxuduqca. Bəlkə də mən bayağı şeylər deyirəm, bu hamıya məlumdur. Amma bu həqiqətən belədir. Yəni, biz bunu nə qədər təkrar eləsək, nə qədər də artıq
bu sözlərdən 5 səhifə kitab oxu, nə qədər oxumaq olar. Amma yenə də kitab bizi zənginləşdirdiyi qədər, mən bilmirəm, başqa bizi nə zənginləşdirə bilər. Yəni, bu həm yazıçılıq qabiliyyəti, bacarığı, istedadı yoxdursa, ən azı publisistika üçün, jurnalistika üçün öncül şərtlərdən biridir. Bax, onu mən sizə məsləhət görərdim və əlbəttə ki, professional jurnalistlərin işi ilə maraqlanın. Yəni, dünya jurnalistikasında adları, hörmətləri, nüfuzları olan jurnalistlərin əsərləri ilə, onların fəaliyyətləri ilə yaxından tanış olun. Bu da sizin üçün bir təcrübə olacaq. Yəni, mənə elə gəlir ki, əsas bunlardır. Və dünya görüşümüz təkcə kitablar və ədəbiyyat vasitəsilə yox, ümumiyyətlə, müxtəlif sahələr vasitəsilə zənginləşdirməyə çalışın. Yəni, gündəmdə olmaq lazımdır, mütləq müasirlik lazımdır. Yəni, olan tendensiyaları izləmək, müqayisə eləməyi bacarmaq. Yəni, dünya görüşünüz nə qədər genişlənsə, bu sizə yalnız gələcək işinizdə və seçiminizdə, yəni jurnalistika peşəsinin özündə də siz seçim eləyə bilərsiniz. Müxbir ola bilərsiniz, aparıcı ola bilərsiniz, hər hansı bir xəbər və yaxud reportör yəni qismində aparıcılıq eləyə bilərsiniz. Yəni, bunun da özünün təbii ki, spesifikası var, xüsusi cəhətləri var, xüsusiyyətləri var. Ona görə o artıq seçim sizin özünüzdən asılı olacaq. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Növbəti sual vermək istəyən Sərxan Musayev, buyursun. Sərxanın sualı var. Aha, ilk öncə, belə deyək, dəyərli ziyalımızı, Azərbaycan Xalq Yazısının, Yazıçılar Birliyinin sədrinin, belə deyək, evladının, Bakı İktisad Mərkəzinin direktorunun və 4 jurnal redaktorunu burada salamlamaqdan böyük qürur duyduğumuzu bilmənizi istərdik. Sizinlə gənc müəllim, gənc pedagog olaraq, yəni belə deyək, Gəncə şəhəri qeydiyyatında olub Yardımlı rayonunun ən ucqar kənd məktəbində tarix fənnini tədris edən bir gənc müəllim kimi, yəni sualımı ünvanlamaq istərdim. Daha doğrusu, həm də sizin bu sahədə bilgiləri əldə etmək istərdim. Bildiyimiz kimi, müasir dövrdə kitab bədii ədəbiyyat yaradıcılığı gənclərin ən uzaq düşdüyü bir sahələrdən biridir. Bunun da yəni istər subyektiv, istər obyektiv səbəbləri var. Bunu etiraf etməsək belə, biraz çətinlik çəksək belə. Yəni, özümüz də qəbul eləməliyik ki, belə deyək, 2003-cü il orta məktəb, tam orta məktəb məzunu, 2007-ci il bakalavr üzrə fərqlənmə məzunu olmuş bir universitet məzunu kimi qeyd etmək istərdim ki, özümüz də etiraf etməliyik ki, yəni kitabda olan bədii yaradıcılıq, dünya görüşü, nitq qabiliyyəti, şəxsiyyətin formalaşması və insanları tanıma qabiliyyətinə qədər bədii estetik və mənəvi zənginlik əlbəttə gənclərə çox böyük mənəvi ruh verir. Halbuki bugün o gənclər ondan yəni zövq ala bilmir. Səbəbi də nədir? Bir tək innovativ yeniliklərin nisbətən o kitab yaradıcılığının üstələməsi. Bu da yəni özümüzdən asılıdır. Yəni siz də bəyan qeyd elədiniz, özümüzdən asılıdır. Sadəcə bizim ən çox dəyər verdiyimiz qədim kitab oxuma ənənəsi, qədim deməyə belə deyil, nisbətən əski kitab oxuma ənənəsinə qayıtmaq üçün, yəni hansı vasitələr siz daha aktual hesab edirsiniz? Yəni və o kitablardan belə deyil, bir də bizim özümüzün öz ana dilimizdə xarici ədəbiyyatın tərcüməsi istiqamətində hansı fəaliyyət növlərinə üstünlük verərdiniz? Çünki özünüz də etiraf edərsiniz ki, müasir dövrdə universitet tələbələrimizdən tutmuş daha tam orta məktəbin son sinif şagirdlərinə qədər müəyyən qədər xarici ədəbiyyatın yerli dildə tərcüməsi biraz çətin tapılır. Yəni, var, etiraf edirəm, yəni son illərdə sağ olsun, cənab prezidentimizin səyi nəticəsində, eyni zamanda yəni həm Azərbaycan Respublikası Təhsil Nazirliyinin, Gənclər və İdman Nazirliyinin yəni təşəbbüsləri ilə tərcümə mərkəzləri yaradılıb. Sadəcə kifayət qədər, belə deyək də, o yetər say azlığı hiss olunur. Yəni, mənə elə gəlir, yəni deyirəm, gənc pedagog kimi. Yəni də bu da gənclərimiz, biz pedagogların üzərinə müəyyən məsuliyyət qoyuruq ki, biz də o işsə onlara dəstək olmağımıza əsirgəməməli. Bu istiqamətdə çox xahiş edirəm bilgiləriniz, həm də ki, sizin bir dünya görüşlü xanım kimi, yəni istiqamətləriniz, bu fəaliyyət növünə münasibətinizə çox xahiş edirəm. Əvvəlcədən minnətdarlığımı bildirirəm. Bir də öncəki bayramlarımız münasibəti ilə, həm 28 may Cumhuriyyət, Şanlı Cumhuriyyət bayramımızın 102-ci il dönümü münasibəti ilə, Azərbaycan dövlətinin bünövrəsinin qoyulduğu bir gün münasibəti ilə, həm də ki,
Müqəddəs Ramazan bayramı münasibəti ilə sizə ürəkdən təbrik edirəm və çox şey adam qədim Nizami yurdundan, Cavad xan elindən və eyni zamanda Respublikamızın, müasir Azərbaycan dövlətinin ikinci böyük sənaye və iqtisadi potensial mərkəzi Gəncə şəhərindən sizi salamlamaqda. Bir daha təşəkkürlərimi ifadə edirəm. Sağ olun, çox təşəkkür edirəm sizə, həm sualınıza görə, həm təbriklərinizə görə. Mən də fürsətdən istifadə edib hamını təbrik eləmək istəyirəm. İlk öncə müqəddəs Ramazan ayının başa çatması və Ramazan bayramı münasibəti ilə və təbii ki, Respublikamızın 102-ci il dönümü münasibəti ilə Cümhuriyyət bayramı ilə ürəkdən təbrik edirəm hər birimizi və onu da deyim ki, hamıya məlumdur ki, bu Cümhuriyyətin qurulmasında Gəncə şəhərin danılmaz rolu var. Yəni, ilk öncə yəni paytaxt olaraq Gəncə şəhərində bu qurulub və Gəncənin özündən bizim çox nüfuzlu və Cümhuriyyət tariximizdə böyük rol oynamış və iz qoymuş insanlar çıxıb. O cümlədən də mənim ulu babam Pudadat Bayraf Bəyev, Demokratik Respublikanın ilk səhiyyə naziri və Gəncənin qubernatoru və tamamilə günahsız şəkildə 43 yaşındaykən güllələnən bir günahsız bir insan və ona görə də onu atam da həmişə qeyd eləyir. Mən də onu hər zaman bu sözündə çox yaxşı anlayıram və dəstəkləyirəm. Əgər o deyir, əgər mənim əslim babam tərəfdən, yəni atam tərəfdən Göyçəndəndirsən, mənim ürəyim Gəncə iləndir. Çünki onun anası oradandır, babası oradandır və bilirsiniz, ümumiyyətlə o nənəmin yaralı bir yeri idi onun o yəni nəslinin, ailəsinin tarixçəsi. Çünki 7 yaşındaykən o atasını itirmişdi və atadan yetim qalmışdı və onları onu və iki qardaşını, özündən böyük qardaşlarını anası tək başına böyütmüşdü. Üstəlik də xalq düşməninin ailəsi damğası ilə təsəvvür eləyin ki, o vaxtlarda bu nə idi. Yəni, bu belə bir çərçivədən kənarlaşdım. Çünki Gəncə adı gələndə mən hər zaman bu məqamları qeyd eləyirəm. Yəni, keçən ilin yayında da biz Gəncə şəhərində idik və oranın gəzməli, görməli yerlərini dolaşdıq. Xudadad bən və Ələfbər bəyin yaşadıqları evin üzərində o lövhənin qarşısında şəkil çəkdirdik. Yəni, Gəncənin xüsusi yeri var mənim ürəyimdə, onu qeyd eləmək istəyirəm. O ki, qaldı sizin suallarınıza. Deməli, birinci sual bizim mədəniyyətimizi, tariximizi hansı yolla təbliğ eləyə bilərik? Məncə elə idi, bəlkə biraz səhv eləyirəm. Ən çox bədii ədəbiyyat vasitələrindən istifadə. Bəli, bilirsiniz, bu da bizim bir çətin və mübahisəli ədəbiyyatımızın çətin və mübahisəli məqamlarından biridir. Çünki, bax, daima belə suallar verilir və mən də bilmirəm nə üçün, amma çox tez-tez qarşılaşıram bu sualla ki, nə üçün biz dünya səviyyəsinə, yəni bizim ədəbiyyatımızdan söhbət gedir, dünya səviyyəsinə çıxa bilmirik. Nədən bizdə dünya səviyyəsində yaza bilən və özünü tanıda bilən və dolayısıyla öz xalqının tarixini tanıda bilən yazıçılarımız yoxdur. Bilirsiniz, əlbəttə, mən də çox istəyərdim. Nəinki çox istəyərdim, mənim ən böyük arzularımdan yaradıcı bir insan kimi, ədəbiyyatçı ailəsindən olan bir adam kimi, ən böyük arzularımdan biri odur ki, Azərbaycan ədəbiyyatı dünya səviyyəsində tanınsın. Yəni, təbii ki, söhbət müasir ədəbiyyatdan gedir, çünki bizim klassiklərimiz yetəricə tanınır və əlbəttə, bundan artıq da tanına bilərdi, amma bu yolda son zamanlar böyük addımlar atılır. Bilirsiniz ki, festivallar təşkil olunur, fondlar açılır, bizim ədiblərimizin adlarına mükafatlar təsis olunur və s. Amma müasir ədəbiyyatımız bir-iki ad istisna olmaqla, o adlar da, bilirsiniz, mən deyə bilmərəm ki, bizim ədəbiyyatımızda tam şəkildə, yəni, necə deyim, janrdan biraz janrın müəyyən spesifikası olduğuna görə, ona görə tam şəkildə bizim milli
mənəviyyatımızı, adət-ənələrimizi, tariximizi tam şəkildə əks etdirə bilmir. Yəni, o yazıçılar istisna olmaqla demək olar ki, Azərbaycan yazıçılarını çox az tanıyırlar dünya miqyasında. Və bu bizim yaralı yerimizdir, həqiqətən belədir. Amma mən həm də həmişə onu deyirəm ki, bilirsiniz, yazıçı yazmalıdır, özünü tanıtmaqla məşğul olmamalıdır. Çünki hər bir yaradıcı insan kimi, əsl yaradıcı insan kimi, yəni, yaradıcılıqla məşğul olan adam vaxtını və zəhmətini və enerjisini özünü tanıtmaqla, PR-la və s. məşğul olmaqla sərf eləməməlidir. Çünki yaradıcı insan həqiqətən onun missiyası bu həyatda nəyisə yaradıb insanlara bunu ötürməkdir. Qaldı ki, onun PR-ı, onun dünya çapında və yaxud elə Azərbaycan öz ölkəmiz çapında yayılmasına bunu artıq necə, məsəl üçün, müğənnilərin prodüserləri olur. Bax, eləcə də ədəbiyyat adamlarının da prodüserləri, menedjerləri, nə bilim, PR-la məşğul olan yəni heyəti olmalıdır. Çünki, baxın, dünyada belədir. Ən inkişaf eləmiş ölkələrdə, o ölkələrin ki, ədəbiyyatı hər yerdə tanınır və o yazıçıların əsərləri böyük, milyonluq tirajlarla çap olunur bütün dünya üzərində, onlar özləri bununla məşğul olmurlar. Şirkətlər məşğul olur bununla və onlar ancaq yazırlar və artıq onların qələmlərindən bir şey çıxdı, artıq bu olur dünya bestselleri. Çünki bu böyük bir, necə deyim, prodüser şirkətinin əməyidir. Bunun nəşriyyatı, bunun kitablarının yayılması, müxtəlif ölkələrin dillərinə tərcümə olunması, müxtəlif ölkələrdə PR kampaniyalarının aparılması, bu yazıçıların tanıdılması və artıq tanınmış yazıçıların bir az da tanıdılması bu böyük necə deyim, mali vəsaitlər tələb eləyən bir şeydir. Bizim yazıçılar belə baxanda, yəni həm maddi durumları o səviyyədə deyil ki, bunu öz üzərlərinə götürsünlər, həm də ki, uzaq başı onlar nəyə bilərlər? Öz ətrafında, öz tanışları arasında öz əsərlərini yaya bilərlər. Və nəticədə belə çıxır ki, yəni bizdə yazıçılar yox, yazıçını və ədəbiyyatımızı təbliğ eləyən mexanizm yoxdur. Bax, mən onu hər dəfə vurğuluyuram. Yəni, bu mexanizm olmayana qədər bizim əsərlər maksimum harda internetdə yayıla bilər. Və internetdə də bunun üçün küllü miqdarda yəni vasitələr və vəsait lazımdır ki, internet vasitəsi ilə də bunu promotion eləsinlər və yaysınlar. Təəssüf ki, bizim yazıçıların elə bir imkanları yoxdur ki, bununla məşğul olsunlar. Bu, bax, təəssüf ki, indiki vəziyyətin, bax, belə real yəni, təzahürüdür. Bu birincisi, ikinci sualınız da, üzr istəyirəm, yadıma salardınız. Tanışdım biraz. İkinci sualınız nəyinlə bağlı? Bəli, bəli. İkinci sual əsas belə deyildi, bu nəşriyyatların belə... Aha, tərcümə, tərcümə. Tərcümə istiqaməti, bəli. Bəli, bəli, yadıma düşdü. Üzr istəyirəm, birinci fikrizə əlavə edə, bir kəlmə əlavə edəyim. Buyurun, buyurun, əlbəttə. Olsun. İlk öncə, o bayaq qeyd eləsin, o Gəncəyə bağlılığı, əlbəttə sizin Gəncəyə bağlılığı çox yüksək səviyyədir. Çünki Nigar bəy Rəfi bəylinin Azərbaycan Respublikasının Gəncə şəhərində mərkəzi park adlanan Xan bağında o park ki, Qafqazda 3 ən böyük parklardan biridir, həm də ən tarixi nöqtəyi nəzərdən parkdır. O parkda 450 yaşı olan bir ağaclar var. Yəni, görməyənlərə belə o parka nəsib olmağı, görməsinin nəsib olmasını arzu verim. Çünki o park həqiqətən Gəncənin simvolu, Qafqazın simvolu salir. Məşhur Cavad xan iqamətgahının qarşısında yerləşən bir park olub. Ona görə o parkın içərisində də sırf sizin belə deyin, Nigar Rəfi bəylinin heykəli var. Hər zaman da biz gənclər, gənc pedaqoqlar o parka ziyarətə gedəndə belə o parkda Nigar xanım çox böyük, yəni əlbəttə ruh yüksəkliyi çox böyük, yəni şövqlə onu ziyarət edir. Çünki o bizim bir tariximizdir, milli mənəvi dəyərlərimizin bir nümunəsidir. Bunu da yəni əlavə eləmək istəyirdim ki, yəni siz yəni heyfsilənməyin ki, belə deyək, nisbətən uzaqdasınız, o unudulur. Xeyr, əsla. Çünki bu gənc müəllimlərin Yox, əstağfurullah. Əsas vəzifə borclarından biridir. Ona görə tam ürəklə yəni
tamamilə mən əminəm ki, nə unudulur, əksinə yaşadılır da, o parkda da biz çox gözəl saatlarımızı keçirtmişik. Bəli, o, bəli. Həmin o gözəl çınar ağaclarının kölgəsində həqiqətən qeyri-adi bir parkdır və qeyri-adi bir florası var və o heykəl də elə bil o parkın o ağaclarının, o çınarlarının orada bəli nigahamda həmin bir ağacın altında əyləşib və onun davamı kimidir. Sanki elə bu burada olan gözəl ağacların davamı kimidir və onu onu da deyim ki, artıq bir xeyli illər keçib üzərindən onu vaxtı ilə o heykəli ümumilli liderimiz Heydər Əliyev açmışdı və açılışında çox gözəl bir nitq söyləmişdi Rəfibəylilər nəsli haqqında. O da tarixdə və arxivlərdə var. Bəli, o ki qaldı tərcüməyə. Demək, tərcümə təəssüf ki, onu da açıq etiraf eləməliyik ki, hal-hazırda belə deyim, istənilən səviyyədə deyil. Çünki, bilirsiniz, biz böyük bir boşluqdan keçdik. Uzun müddət bir boşluq var idi tərcümə sferasında bizdə Azərbaycan ədəbiyyatında. Yəni, biz Sovet İttifaqının içərisində olduğumuz zamanlar təbii ki, bir çox ədəbiyyat əsərləri qadağan idi. Yəni, dünya klassikasında, dünya ədəbiyyatından və elə bil ki, o necə deyim, Sovet İttifaqının çöküşündən sonra çox sahələr bizim üçün açıldığı kimi ədəbiyyat sahəsində də bir çox şeylər açıldı. Yəni, əvvəlcə qadağan olunan, əvvəlcə yəni adın belə çəkilməyi qorxulu olan müəlliflər, kitablar və s. Və çox qısa müddətdə bu əsərlər Azərbaycan dilində necə gəldi tərcümə olunmağa başladı. Nə üçün? Çünki bir şey var idi, əndişə var idi ki, vay, tez eləyək, yəni vaxt gedir, biz bu əsərləri öz doğma dilimizdə də çap eləyək, oxuyaq və s. Və ondan sonra müəyyən bir tendensiya yarandı ki, əvvəl məsəl üçün tərcüməyə daha ciddi münasibət vardı. Sovet İttifaqı dövründə ümumiyyətlə hər bir çap olunan kitaba daha böyük məsuliyyətlə yanaşılırdı. Redaktorlar var idi, redaksiya heyəti var idi, korrektor var idi. Yəni, çox nadir hallarda hər hansı bir kitabda biz səhvlər tapa bilərdik. İndi kitabın birinci səhifəsində elə olur ki, titul səhifəsində artıq hansısa sözü biz görürük ki, səhvlə yazıblar. Yəni, o dərəcədə məsuliyyətsizlik və necə deyim, tələskənlik var. Yəni, bu məsuliyyətsizlikdən çox tələskənlik var. Necə ki, hər şeydə biz tələsirik. Yəni sürət erasıdır da, tez çataq, onu da eləyək, gün ərzində sutkanın 24 saatında maksimum işlərimizi sıxışdıra bilək və belə bir sürətli temp içərisində keyfiyyət çox vaxt itir, bir çox şeylərdə keyfiyyət itir və o cümlədən tərcümə sahəsindədir. Yəni tez eləyək ki, bu kitab təzə çıxıb, onu biz də tez piştaxtıya qoyaq, satışa çıxaraq. Belə olmaz. Ədəbiyyat həm tərcümədə çox yüksək səviyyəli keyfiyyət tələb eləyir. Həm yəni bunun dizayn cəhətdən təqdim olunmasında, yəni belə tez ki, mən tez bu kitabı tərcümə eləyim və satışa buraxım, belə olmaz. Yəni, qoy biraz gec olsun, amma keyfiyyətdə olsun. O nöqtəyi nəzərdən mənə elə gəlir ki, bir çox hallarda tərcüməni heç insanlar eləmir. Hansısa robotlar və yaxud proqramlar eləyir. Çünki hərdən birinci səhifəni oxuyan kimi mən bağlayıram kitabı, çünki görürəm ki, bunu oxumaq qeyri-mümkündür. Bu Azərbaycan dili deyil, bizim doğma dilimiz deyil. Hansı dildən tərcümə olunub bilmirəm, amma hər halda Azərbaycan dilinə də tərcümə olunub. Əndərabani cümlələr, cümlənin əvvəli, axırı ilə uzlaşmır. Bir də görürsən ki, hansısa sözləri sadəcə olaraq tərcümə eləməyiblər, necə var elə veriblər. Yəni, o cəhətdən əlbəttə ki, tərcümə işinə mənə elə gəlir ki, daha məsuliyyətlə yanaşmaq lazımdır. Bax belə, amma onunla belə bizim tərcümə mərkəzimiz var. Tərcümə mərkəzi bu yolda işlər görür. Yəni, bunun üçün yaradılıb əslində və çox lazımlı fəaliyyətlə də məşğul olur. Sadəcə dediyim kimi, yəni, hər şey tərcümə mərkəzindən asılı deyil. Yəni, bizim dəfələrlə belə
yani karşılaştığımız problemler olub ki, biz görmüşük ki, hansısa pirat şirkətlər, pirat nəşriyyatlar və yaxud tipografiyalar daha doğrusu, daha düz olar, kitabları götürüb necə gəldi, sadəcə olaraq çap eləmək və pul qazanmaq xatirinə çap eləyiblər. Bax belə, ona görə tərcümə işi təəssüf ki, ürək açan deyil. Çox sağ olun, minnətdarım. Siz sağ olun. Sualına görə. Növbəti sual Nuranə Məmmədova. Buyursun, Nuranə sual ünvanlamaq istəyir. Eşidirik səni, Nuranə. Salam, konferans iştirakçıları və bizim əziz, hörmətli şairimiz. Demək, bildiyimiz kimi sabah Mirzə Əşbər Sabirin, satirik şair, publisist şair Mirzə Əşbər Sabirin 158 il dönümüdür. Anadan olmasının 158-ci il dönümüdür. Mən bu haqda istəyərdim şairimiz gənclərə bir məlumat versin. Xahiş edərdim həm ad günü münasibətlə təbrik etsin və həm də biz gənclərə öz məlumatını versin. Valla, mən Mirzə Ələkbər Sabirin yaracılığının o yani dərəcədə mütəxəssisi deyiləm. Hamı kimi mən də təbii ki, məktəb proqramı üzrə ölmən şairimizin əsərləri ilə tanış olmuşam. Əlbəttə, onun əsərlərinin, ümumiyyətlə, Mirzə Ələkbər Sabir obrazının Azərbaycanın yeni, müstəqil, müasir fikrinin formalaşmasında danılmaz rolu və xidməti var, əlbəttə. Və əlbəttə, mən şair deyiləm, təəssüf ki, bəlkə həm də şair qəlbliyəm, amma şair deyiləm, şeir yazmıram, amma şeirləri qiymətləndirmək hər halda mən elə gəlir ki, hər kəsin necə deyim, ixtiyarı var və əlbəttə ki, Mirzə Ələkbər Sabirin yaracılığını mən çox doğma hesab edirəm. Çünki birinci növbədə Mirzə Ələkbər Sabir satirik şair olmaqla yanaşı cəmiyyətimizin, o dövrki cəmiyyətin və müəyyən mənada indiki cəmiyyətimizlə də çox kəsişən və səsləşən nöqtələri var. Çox kəskin şəkildə satira atəşinə tutan şairlərimizdən olub. Bax, o nöqtəyi nəzərdən mən elə gəlir ki, müasir baxışla da baxanda Mirzə Ələkbər Sabirin yaradıcılığı çox aktual və çox müasirdir. İndi də dəbdədir. Və mənə elə gəlir ki, onun həm şeirləri ilə mütləq tanış olmaq lazımdır. Çünki elə şeirləri var ki, elə bil ki, bugün yazılıb, dünən yazılıb və bugündən çox səsləşir. Hop-hop-naməni əlbəttə oxumaq lazımdır. Yəni, bu masaüstü kitablardır. Mütləq bu kitablar bizim tələbələrin, gənclərimizin masaüstü və yaxud da heç olmasa rəflərdə ön cərgələrdə olan kitablardan olmalıdır. Çünki bizim, bax, belə müasir fikirli və mütəfəkkir ruhlu 20-ci əsr şairlərimiz o qədər də çox deyil. Bax, mən önəmlə, çox təkidlə məsləhət görərdim ki, Mirzə Ələkbər Sabiri oxusunlar, Cəlil Məmmədquluzadəni oxusunlar, Üzeyir Hacıbəylinin filetonlarını oxusunlar, yəni onun publisistikası ilə, jurnalistika əsərləri ilə tanış olsunlar və əlbəttə ki, o dövr, yəni 20-ci əsrin əvvəlləri 20-ci ilə qədər olan yaradıcılıqları ilə yaxından tanış olsunlar. Çünki onda məhz o cümhuriyyət dövrümüzün formalaşması, cümhuriyyətimizin qurulması ilə də bağlı bir çox müəmmalı suallara cavab tapmış olacaqlar və müstəqil fikirləri formalaşacaq bu onun üzərində. Sualınıza görə də təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirik Günel xanım. Növbəti Ələkbər Kərimov, buyursun, söz demək istəyir. Günel xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız. Günel xanımı da salamlayıram, Zərdab rayonu. Salam. Bahiyyə. Günel xanım, sizə sualım belə olacaq ki, yazıcımız, gözəl hörmətli yazıcımız, ana müəllimlər sizin yaradılığınızın bir oxşar zəhəri var mı? Çox sağ olun sualınıza görə. Bilirsiniz, o adamlar ki, həm mənim əsərlərimi oxuyub, həm təbii ki, Anar müəllimin yaradıcılığı ilə yaxından tanışdı. Deyirlər ki, bizim yazı üsullarımız müxtəlifdir. Halbuki mən Anar müəllimin əsərləri üzərində formalaşmışam, əlbəttə. Ən çox sevdiyim, yaxın bildiyim, ruhən özümə hər zaman
isti qəbul elədiyim əsərlər birinci növbədə Anarın əsərləridir. Və bilirsiniz, onun əsərləri ilə formalaşan bir insan əlbəttə ki, onun təsiri altından çətin çıxar. Və mən yazanda düşünməmişəm ki, mən onun kimi yazım və yaxud onun kimi yazmayım, oxşayım ona ya oxşamayım. Sadəcə boş buraxıb yazmışam ki, necə alınar, alınar. Və daha sonra artıq onun da əsərlərini bilən, mənim də əsərlərimi oxuyan insanlar deyirdilər ki, yox, sizin üsublarınız tam fərqlidir. Yəni, ola bilər dünya baxışınız, baxış bucağınız, bir çox şeylərə münasibətiniz oxşar olsa da, amma yazı üsublarınız müxtəlifdir. Amma onu da deyim ki, yəqin ki, bəziləri bilir, mən Anar müəllimin 5 mərtəbəli evin 6-cı mərtəbəsi romanının davamını yazmışam və bu barədə də dəfələrlə danışmış. İndi ola bilsin, çoxları bilir, bəziləri bilmir. Bir də onu təkrar eləyim ki, bu onun məsləhəti ilə olan bir iş idi. Yəni, özü mənə məsləhət gördü ki, mən bu romanın davamını yazım və o məsləhət görəndə mən doğrusu biraz çaşdım və əvvəlcə elə bildim ki, zarafat eləyir. Dedim ki, sənin bu çapda, yəni bu qədər populyar olan əsərin davamını yazana daş atarlar. Hətta sənin qızın olsa belə. Amma dedi ki, yox, sən ondan qətiyyən çəkinmə, yəni mən özüm məsləhət görürəm, ona görə ürəklə bunu elə, nə alınar, alınar. Görsək ki, uğursuzdur, sadəcə olaraq çap eləməsin. Yəni, o həvəslə də mən onda xaricə köçürdüm yaşamağa, ailə vəziyyətimdən bağlı bir müddətlik, vaxtım da olacaq idi. Yavaş-yavaş başladım yazmağa. Əvvəlcə, əlbəttə ki, əsəri bir neçə dəfə əvvəldən axıra və axırdan əvvələ kimi oxudum ki, bütün o müəmmalı tərəflərini özüm üçün qeyd edeyim. Onları özüm üçün yəni bir kənara yazım, onun üzərində nəyisə yeni şeylər qura bilim. Və bundan sonra işə başladım və anladım ki, bu çox çətin bir işdir. Çünki sən həm o yazıçının ideyasını davam elətdirməlisən, yəni qətiyyən öz bildiyin kimi süjet xəttini davam elətdirsən də çox da çərçivədən çıxa bilməzsən. Həm də yəni öz üslubunda yazmalısan və təbii ki, yenilik gətirməlisən bu əsərə. Və bax, elə bir çətin bir çərçivələrin içərisində mən o yazını yazmağa başladım və bitirdim. Yəni, düşünürdüm ki, bitirə bilməyəcəm açıqcası, çünki elə məqamlar olurdu ki, həqiqətən mənə çox çətin idi davam elətdirmək. Amma nə isə, sona çatdırdım. Bir də onu deyim ki, əsər gündəlik formasındaydı. Bu, elə bil, əsərin əsas qəhrəmanı hamıya məlum olan Təxminənin ölümündən sonra tapılmış gündəlikləri üzərində yazılan bir povest idi və orada Təxminə müəmmalı tərəflərin, yəni romanda olan qaranlıq tərəfləri açıqlayır. Və bir çox qaranlıq tərəflərə işıq salır, bir çox müəmmalı suallara cavablar verir və bax beləcə. Sonra əsəri təbii ki, Anar müəllimə göstərdim, o da oxudu, bəyəndi, bir balaca qeydlər elədi, o qeydlərin üzərində də mən iş apardım və nəticədə əsəri çap elədik və əlbəttə bu əsər 5 mərtəbəli evin 6-cı mərtəbəsi romanı qədər populyar olmadı və olmaq ehtimalı da yox idi, çünki bilirsiniz ki, hər bir əsərin ya ekranlaşdırılması və yaxud davamının yazılması həmişə orijinaldan daha ya zəif olur, ya o dərəcədə məşhur olmur, ya taleyi tamam başqa cür olur. Ona görə mənim heç elə bir iddiam da yox idi. Amma oxuyanlar onu da qeyd edirlər ki, maraqlıdır və indi nə qədər təvazökarlıqdan uzaq olsa da onu da qeyd edeyim ki, çoxları bəyənir. Və sonra o əsəri biz bərabər də çap elədik. Yəni, mənim povestimdən Anar müəllimin Ahliman və 5 mərtəbəli evin 6-cı mərtəbəsi romanlarını bir kitabda çap elədik. Daha sonra bunun audio kitabı hazırlandı. Yəni, Mehriban Zəki bizim tanmış aktrisamız onu oxudu və audio kitab şəklində 6-cı povesti işıq üzü gördü. Yəni, bu qədər. İndinin özündə də internetdə oxuya bilərsiniz, dinləyə bilərsiniz. Yəni, əgər marağınız olsa, mənə elə gəlir ki, həmin o üsubları həm müqayisə eləyə bilərsiniz, həm də ki, fərqlilikləri özünüz qiymətləndirə bilərsiniz. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun, teşekkür ederim. Yeri gelmişken Günel Hanım soruşmak istedim. Yani o
təxminə ilə indiki sizin romanınızın təxminəsinin fərqi nədə idi? Yəni onları siz necə, yəni bax bu hətta siz müsahibələrinizin birində demişsiniz ki, yəni mən indi olsaydı o riski etməzdim heç o əsəri bir daha yazmaq. Bəli, əlbəttə, onda daha gənc idim, bir xeyli bundan gənc idim və onda müəyyən mənada bir avantürizm deyilən bir şey də var idi. Yəni belə bir balaca məsuliyyətsizlik, bir balaca belə necə deyim, özünə inam daha artıq idi və ona görə də düşünmədən, yəni biraz düşündüm, amma demək olar ki, dərhal qərar verdim və yazmağa başladım. O ki, qaldı fərqliliklərə, bilirsiniz necədir? Anar müəllimin əsərində təxminə çox inqilabçı ruhludur. Yəni, çoxları düşünür ki, yəni təxminə o vaxta görə çox daha artıq müstəqildir, çox hərəkətlərində, hətta düşüncələrində, bütün davranışlarında cəmiyyətə bir növ etiraz göstərir və bunu çox açıqcasına eləyir. Əslində isə mənə elə gəlir ki, bir çox insanların, bax, həmin o inqilabçı ruhlu və etiraz bildirən insanların içərisində dərin bir, dərində gizlənmiş bir ağrı var. Komplekslər var. Ola bilsin hansısa yaralar var və o yaraları, o dediyim ağrını insan bax bu yolla gizlətmək istəyir. Cəmiyyətə etiraz edərək, ümumiyyətlə hər hansı bir başqalarının qeyri-adekvat hesab elədiyi hərəkətləri edərək. Yəni hansısa bir mənada özündən qaçır, qapanır və bu yolla başqalarının da fikrini yayındırmaq istəyir. Məndə əksinə, yəni təxminə tam çılpaqlığı ilə, tam açıqlığı ilə oxucuya təqdim olunur. Yəni təxminənin içində olan bütün o ağrılar, acılar üzə çıxarılır. Ondan əlavə, bilirsiniz necə, təxminə uşaq qorxularından bəhs edir. Yeni yetməlik yəni başına gələn hadisələrdən açıq-açıq danışır və Anar müəllimin əsərində olan bütün o dediyim müəmmalı suallara mən çalışmışam cavab verəm. Nə üçün məsələn Anar müəllimin əsərində təxminə xalq mahnılarını dinləyəndə sarı gəlin və yaxud küçələrə su səpmişəm, həmişə kövrəlib ağlayırdı. Bax, məndə onun açıqlaması var ki, bu nə üçün baş verirdi. Daha sonra niyə təxminə tutalım Zauru həmin o baha gətirəndə ona nəsə demək istəyirdi, amma nəticədə bu romanda var, filmdə deyəsən yoxdur. Niyə bunu demir? Yəni, nəsə demək istəyir, amma demir. Bax, mənim povestimdə onun açıqlaması var. Spartakla münasibətlər çoxlarını həmişə düşündürürdü, belə də açıqcası deyək ki, hamı onu bilmək istəyirdi ki, təxminə ilə Spartak arasında nəsə olubsa, necə olub və nə olub və bu kimi. Yəni, məndə onun açıqlaması var və açıqlamasından ölçülü məqamlara bəli, açıqlama gətirmişəm. Həm də, bilirsiniz necə, həm açıqlama gətirmişəm, həm də onu şərh eləmişəm. Yəni, təxminənin dilindən onun izahını vermişəm ki, artıq sual qalmasın ki, nə üçün təxminə bunu belə yox, bu cürə eləyib, nə üçün ağlayıb, nə üçün nəyisə gizlədib, nə üçün Zaurla münasibətlərdə özünü belə aparıb. Yəni, bu qədər. Çox sağ olun, çox sağ olun Günay xanım. Mənə elə gəlir ki, bax, burada tam səmimi bir ortamdır. Gənclərimiz də çox da iştirak edirlər. Belə bir sual verək sizə, Günay xanım. Siz daim gənclərlə, yəni, çox zaman ünsiyyətdəsiniz. Hal-hazırdakı dövrdə var mı təxminə və zaurlarımız? Yəni, yox, o qədər. Ki, dövr dəyişibsə, yəni sevgilər də dəyişib artıq. Gənclərə məncə maraqlı olar. Mən düşünürəm ki, əksinə, indi daha çoxalıb və həmişə də olub. Nə üçün bu əsər həmişə ən sevilən və oxunan əsərlərdən olub? Nə üçün indinin özündə də, bax, mən bunun canlı şahidiyəm, bizim mərkəzimizdə ən çox satılan kitablardan məhz təxminə əsəridir. Halbuki bu əsərin adı, dediyim ki, 5 mərtəbəli evin 6-cı mərtəbəsidir. Sadəcə artıq yeni naşirlər bunu təxminə kimi yəni çap eləyirlər, yəni ki, filmin adı ilə uzlaşdırırlar. Çünki bu mövzu indinin özündə də aktualdır. Çünki bu mübahisəli münasibətlər indinin özündə də bizim cəmiyyətimiz üçün ağrılıdır.
İndi də təxminələr də var, zaurlar da var, zivərlər də var, Spartaklar da var və başqa o əsərin məşhur qəhrəmanları da var, hamısının adlarını çəkmirəm. Yəni, bu o qədər canlı bizim cəmiyyətimizə xas olan obrazların təzahürləridir. O qədər onlar hamısı elə bil, bax, xalqın içindən, millətin içindən çıxan insanlardır ki, ona görə də insanlar onları çox yaxın bilirlər. Yəni, o psixologiyanı yaxın bilirlər özlərinə və ona görə də çoxları özünü müqayisə edirlər. Yəni, cavan qızlar çox vaxt, məsələn, ən belə də münasibətlərində çətin məqamlarda və oxşar məqamlarda müqayisə edirlər özlərini təxminə ilə və yaxud... O dönəmlərdə yəni, hətta yenidən bir baxırlar o filmə, o kitabları, o yenidən... Bəli, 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 bəli. Yəni, o aktuallığını itirmir və ona görə də bu əsər yaşayır. Halbuki Anar müəllimin o qədər gözəl əsərləri var və haqsızcasına unudulan və indi oxunmayan, məsələn, mənim onun ən sevdiyim əsərlərindən biri Macal povestidir ki, Macal povesti də bizim cəmiyyətimizin o illərin, yəni durğunluq dövrünün, keçən əsrin 70-ci illərində olan cəmiyyətimizin çox canlı və çox qabarıq belə mənfi müsbətlərini göstərən bir əsərdir. Və mənə elə gəlir ki, bax, Anar müəllimin o əsərləri ilə yanaşı bu əsərlərdə mütləq oxunmalıdır və mütləq analiz olunmalıdır. Çox sağ olun Günay xanım. Mən istəyirəm biz yenə də dönək gənclərimizə. Burada bizə qoşulan Göyçay adlı bir belə bir adla qoşulub bizim görüşümüzə. Mümkünsə siz də sualınızı ünvanlayın. Mən sadəcə adınızı bilmirəm. Yəni sizin kamerada adınız Göyçay gedir. Yəqin ki Göyçay rayonundan qoşulub ona görə adınız belə. Buyurun eşidirik sizi. Adınızı özünüzü təqdim edin zəhmət olmasa. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Belə bir xoş deməli, təqdimata görə, eyni zamanda tədbirə görə çox sağ olun deyirəm. Sizə mən Gənclər İdman İdarəsində işləyirəm, adım Əzmov Əzizdir. Sualım ondan ibarətdir ki, bizdə deməli gənclər var ki, hansı ki onlar kitab yazmaqla məşğuldurlar. Düzdür, əsasən biznes sahəsində yazırlar, yəni belə deyək də ədəbiyyat sahəsində yox, biznes sahəsində. Ümumiyyətlə, sizin mərkəzdə belə bir imkanlar var, təqdimat baxımından, yəni necə də imkanlar var, belə bir şey. Təşəkkür edirəm. Kitab təqdimatı? Bəli, bəli. Yəni, imkan yaratmaq, mən belə baxım. Əlbəttə, əlbəttə. Bizdə, yəni, mərkəzimiz tam fəaliyyət göstərdiyi vaxtlarda, təəssüf ki, son aylar bu, bilirsiniz, bəlli vəziyyətlə bağlı biz tam şəkildə fəaliyyət göstərə bilmirik. Halbuki mərkəz açıqdır, satış var və onlayn satış da var. Yəni, mərkəzimizə gəlib oradan da kitab əldə edə bilərsiniz. Oxu zalımız fəaliyyət göstərir. Amma təəssüf ki, yəni, bu indiki vəziyyətlə əlaqədar olaraq bizim tədbirlər yəni, bəlli olmayan vaxta qədər təxirə salınıb. Ümidvaram ki, hamımız ümidvarıq ki, bu vəziyyət tezliklə bitsin və biz öyrəşdiyimiz həyata, ictimai fəal həyata dönək və o zaman əlbəttə ki, kitab təqdimatları da təşkil olunacaq, layihələrimiz də yenidən bərpa olunacaq, mərkəzimizin saysız hesabsız layihələri var, gənclərlə də bağlı, yaradıcı gənclərlə də bağlı, startapçılarla da bağlı, bizim yaradıcı gənclər və yəni təkcə yaradıcı yox, yəni gənclərə ünvanlanmış Yüksəl adlı bir layihəmiz var, ondan başqa müsabiqələrimiz var. Hal-hazırda da bizim bir müsabiqəmiz artıq yekunlaşıb və onun qalibləri gələn həftə elan olunacaq. Elə koronavirusla bağlı bir mövzu elan eləmişdi, esse müsabiqəsi və bu esse müsabiqəsinə 100-ə qədər müxtəlif səpkili esselər göndərilib. Yəni, biz imkan yaradırıq. Biz bu elanlarımızı veririk. Bizim sosial şəbəkələrdə, Facebook və Instagram səhifələrində siz bunları görüb özünüz də iştirak eləyə bilərsiniz və gənclərə də, göyçaylılara da xayiş edirəm, tövsiyə edin ki, bizim maşallah indi internet hər yerdə var. Yəni, qoşulsunlar bizim səhifələrə, Bakı Kitab Mərkəzinin Facebook və Instagram səhifələrində hər gün yəni, məlumatlar yenilənir və biz dayanmadan dediyim kimi müxtəlif layihələr və müsabiqələr təşkil edirik və istənilən layihədə də, müsabiqədə də gənclər iştirak edə bilərlər. Biz də məmnuniyyətlə onları dəstəkləyərik. Çox sağ olun. Sağ olun.
Günel xanım, hansı kitabları məsləhət görərdiniz gənclərə? Mütləq 5 kitab adı istəyərdik. Bu gənclərə tövsiyə edirsiniz oxusunlar. Xüsusən bu sualı mənə o qədər verirlər. O qədər çətin sualdır. Çünki 5 ki bu boyda ədəbiyyatdan belə müxtəlif və rəngarəng ədəbiyyat nümunələrindən, yazıçılardan, dünya ədəbiyyatından 5 nümunə çıxartmaq çox çətin bir məsələdir. Amma bilirsiniz, mən bir müddət bundan əvvəl bir layihəyə də qoşulmuşdum və orada da məndən xahiş elədilər ki, 5 müəllifin adını çəkim və təbii o müəlliflərin əsərlərinin adını çəkim. İstəyirsiniz onları təkrarlayayım, istəyirsiniz onlardan əlavə başqa da mənim istədiyim müəlliflər var, onları da deyim. Hər halda tövsiyəmdir. Bəli. Dünya ədəbiyyatından söhbət gedirsə və biraz da dəqiqləşdirim, Avropa ədəbiyyatından, Avropa yazıçılarından danışırıqsa, indiki bizim bu dönəmlə yaxın səsləşən əsərlərdən José Saramago'nun Körruh əsərini məsləhət görərdim. Belə bir Portugal yazıçısı var, José Saramago. Bax, o yazıçının körlük əsəri, hətta onun əsasında sonra Hollywoodda bir film də çəkildi. Film də uğurlu filmdir və həmin o filmdə məşhur Hollywood oyunçuları da iştirak eləyiblər. Amma məncə əsəri oxusaz daha məsləhətli, daha maraqlıdır. Çünki bilirsiniz, bax, indi biz pandemiya şəraitində yaşayırıq da, düzdür, indi artıq yumuşalma dönəmindəyik. Amma onunla belə, yəni yaddaşımızdadır hər şey, bu yaxınlarda olan hadisələr, dünyada olan hadisə və s. Və ona görə də bax, o əsərlə çox səsləşir. Mən məsələn, o karantin dövründə daima bax, o əsərin qəhrəmanlarını və onların davranışlarını yadıma salırdım. İndi hər şeyi açmaq istəmirəm. Marağı olan o kitabı əldə edib və yaxud da internetdə tapıb oxuya bilər. Daha sonra bu yaxınlarda oxuduğum bir roman, halbuki bu roman illər öncə çap olunub, sadəcə mən heç cürə fürsət tapıb onu oxuya bilmirdim. Halid Hüseynin mən rusça oxumuşam o romanı, Eholitit Pagaram, yəni dağlara yayılan əks səda, indi Azərbaycan dilində bilmirəm dəqiq tərcüməsi necədir, amma o məşhur Halid Hüseynin həmin əsəridir ki, mənə son dərəcə belə həm təsir elədi, həm də ki düşündürdü bu əsər məni. Bu ailə həqiqətləri, ailədə olan münasibətlər, bizim necə deyim, arxamızı təşkil eləyən, bizim necə deyim, hər şeyimizdə olan yaxınlarımız, yəni dünyada hər şeydən vacib olan ailə üzvlərimiz və bu haqda olan düşüncələr də yəni həmin o yazıçının Halid Hüseynin, onu da önəmlə tövsiyə eləyirəm. Daha sonra Azərbaycan yazıçılarından publisistik əsərlərdən, məsələn mən bu yaxınlarda 2 ay bundan qabaq şu üzü görən yenə də Anar müəllimin Yaşama haqqı əsərini məsləhət görmək istəyərdim. Bu fundamental bir kitabdır. 1000 səhifədən artıq yəni səhifəsi olan bir əsərdir. Adı Yaşama haqqıdır və burada yazıçı bizim milli mənsubiyyətimiz, Azərbaycançılıq, milli məfkurəmiz, tariximiz, adət-ənənələrimiz, bizim özümüzü dərk eləməyimiz haqqında düşüncələri ilə bölüşür və bu həm də çox məlumat cəhətdən zəngin, hər tərəfli bir əsərdir. Burada bizim həm tariximiz əks olunur, həm milli mənəvi dəyərlərimiz haqqında fəlsəfi düşüncələrlə bölüşür müəllif, həm bizim gələcəyimiz haqqında, həm bizim keçmişimiz haqqında çox maraqlı fikirləri ilə bölüşür. Bax, kimin ki tarixə, o dediyim o milli məfkuriyə həvəsi, onu araşdırıb anlamaq, dərk eləmək həvəsi varsa, məncə o düşünən gənclər üçün çox maraqlı və dəyərli bir əsər olacaq. Bax, bunları, yəni mən dünya klassiklərindən də dedim, bir Avropalı, bir müsəlman, Amerikada yaşayan bir müəllif və bizim Azərbaycanlı yazıçılardan və yenə də deyirəm, bax, mənim çox sevdiyim rus yazıçılarından biri, məsələn, son oxuduğum əsəri
Azərbaycanca gözəl də adı, əslində Quzel gedir Rusya. Quzel Yaxina, Züleyha gözlərini açır əsəridir ki, bu əsəri də çox təklif eləyərdim, tövsiyə eləyərdim. Çünki həm müəllif müsəlmandır, yəni bizə yaxın, necə deyim, bir müstəvidən çıxış eləyir və kolleksivizasiya dövrü keçən əsrin əvvəlləri, 20-ci əsrin əvvəllərində olan o kolleksivizasiya dövrü ilə bağlı çox maraqlı tarixi faktlarla zəngin olan bir roman yaradıb və bu yaxınlarda da onun serialını da Rus kanallarına, Rusiya kanallarından biri yayımladı. Serial o qədər maraqlı deyildi açığı, amma əsər çox maraqlıdır. Bax, onu da tövsiyə eləyərdim. Çox sağ olun Günel xanım. Mən qeydiyyat apardım. Yəqin ki, gənclər də qeydiyyat apardı. Biz mütləq mən vaxt eləyən kimi oxuyacağam o əsərləri siz tövsiyə etsinizsə. Günel xanım, mən bildiyimə görə sizin hətta rəssamlığa çox böyük həvəsiniz olub uşaqlıq dövründə. Hətta Əmar müəllim sizin üçün xüsusi olaraq bir müəllim də tutub, yəni yönləndirmək istəyib. Ancaq nəsə yarımçıq qoymuşsunuz. Nə baş verdi ki, siz bu döndünüz? Yox, əslində elə olmayıb. Yəni müəllim tutmamışıq. Nədən? Çünki bilirsiniz, o bir həvəs idi. Bir gənclik yeni yetməli həvəs idi. O dövrdə ki, insan hələ çabalayır, hələ yönünü, istiqamətini tapa bilmir və axtarışdadır. Mən də yaradıcı ruhlu insan olduğum üçün həm musiqi məktəbində oxuyurdum, piano çalırdım, həm ədəbiyyatla maraqlanırdım, həm kinoyla maraqlanırdım, həm musiqiyə həvəs göstərdim, yəni ki, oxumaq həvəsim var idi, amma təəssüf ki, səsim yox idi və o həvəs çox tez öldü. Amma həm də şəkil çəkirdim. Yəni, ümumiyyətlə, mənim dekorativ o tətbiqi sənətə çox böyük marağım və həvəsim var. Yəni, indinin özündə də, məsələn, imkanım olsa, bütün günü nəsə çəkərəm, tikərəm, nə bilim, nəsə düzəldərəm, o xırda o işlər var, nəyəsə calamaq, yapışdırmaq, tikmək, yaratmaq. Yəni, ona mənim həmişə bəzəmək, ona həmişə həvəsim olub. İndinin özündə də fürsət tapan kimi həmin o bəzək düzək işləri ilə məşğul oluram. Və həmin dövrdə də təxminən 13-14 yaşlarım olardı. Yeni yetməliyin ən belə də, necə deyim, özünü axtarış çağlarıdır. Və düşünürdüm ki, çox gözəl çəkirəm, istedadım var. Tam özümə arxain deyildim, amma düşünürdüm ki, yəqin ki, indi kimsə görüb deyəcək ki, aha, bu bir dahidir, buna mütləq bir yəni, fürsət yaratmaq lazımdır ki, dünyanı fəth eləsin. Və o düşüncələrlə, o fikirlərlə getdi həmin rəssamın yanına, atam mənə apardı və bir də bir ailə dostumuzla getmişdi, ümumi tanışla. Və həmin rəssam mənim o çəkdiyim şəkillərə baxdı. Üzündə heç bir ifadə yaranmadı, çox belə əksindən belə darxan kimi oldu və dedi ki, bunu hamı çəkə bilər, elə siz də çəkə bilərsiniz, atama dedi. Atam cavab verdi ki, yox, mən bunu çəkə bilmərəm, belə incimiş vəziyyətdə. Dedi ki, bu demək deyil ki, yəni siz çəkirsinizsə hamı çəkə bilər, mən məsələn çəkə bilmərəm. Amma o sözlə mənim, necə deyim, fitman verildi, mənim artıq, necə deyim, müqəddəratım həll olundu bir rəssam kimi və mən anladım ki, mən heç vaxt rəssam olmayacağım. Təbii ki, daha sonralar mən anladım ki, belə tez ruhdan düşmək düzgün deyil, yəni əgər bir işin qulpundan yapışmışsansa, axıra kimi onu tutmaq lazımdır, axıra kimi gedib məqsədə çatmaq lazımdır və s. və ilaxır, amma onda çox gənc idim. Bax, bu dolayısıyla gəldi məni bir məqama da çatdırdı ki, onu tövsiyə eləmək istəyərdim bizim gənclərə ki, heç vaxt tutduğunuz əgər bir şeydə əminsizsə və yaxud da bir şeyin necə deyim, dalınca getmək istəyirsizsə, heç vaxt o fikirdən qoymayın ki, sizin kimsə döndərsin. Əlbəttə, valideynləriniz istisna olmaqla, valideyn də hərdən səhv eləyə bilər, amma hər halda valideyn həmişə yaxşını istəyər. Amma yəni dostlarınız, tanışlarınız, siz bilə bilməzsiniz o nə məqsədlə sizə onu deyir. Və ona görə də həmişə əgər bir işlə məşğul olmaq istəyirsinizsə, axıra kimi gedin və özünüz qərar verin. Siz onunla məşğul olmaq istəyirsiniz və yaxud yox. Çünki kimsə sizin yerinizə qərar verəndə vaxt gələcək və siz heyfslənəcəksiniz. Mənim də özümü həyatda müəyyən mənada tapmışam. Mən
sevdiyim, həvəs göstərdiyim, zövq aldığım işlə məşğulam. Amma məsələn, mən bundan məşğul olmasaydım, bax, bir dənə o adını belə yadıma salmadığım bir rəssamın sözü ilə, mən artıq bax, o arzumdan, o fikrimdən, o istəyimdən vaz keçdim. Halbuki sonra atam da deyirdi, başqaları da deyirdi ki, sən düz eləmirsən, sən gərək məşğul olasan, əgər xoşun gəlirsə. İndi məşğul oluram, vaxtım olanda. Amma peşəkarcasına da məşğul ola bilərdim. Yəni, onu oxuya da bilərdim və ola bilər ki, bəlkə də rəssam ola bilərdim, kim bilər. Amma yəni, bir adamın sözü ilə, bax, o məqamda mən o arzumdan döndüm. Bəlkə də o mənim həyatımda çox düzgün və həll edici bir rol oynadı. Bəlkə də yox, onu da heç kəs bilə bilməz. Bəli. Çox sağ olun Günay xanım. Babazadə baba, buyurun, sualınız var sizin də. Ünvanlayın sualınızı. Eşidirik sizi. Hər birinizə təşəkkür edirəm. Mənim sualım bildiyimiz kimi bu son dövrdə ümumiyyətlə ədəbiyyatımız bizim çox durğunluq vəziyyətinə düşdü. Yəni bu yaddan çıxmış bir formasını aldı. Bunun səbəbi nə idi? Bunu Günay xanım bəlkə deyə bilər. Bilirsiniz, durğunluq deyəndə ki, bayaq da mən bu barədə dedim. Bir daha təkrar eləməli oluram ki, bu durğunluq deyil, sadəcə olaraq, bilirsiniz necədir, bir stimul yoxdur. Hər işdə insanın bir stimulu olmalıdır. Təbii, yaradıcı insan həmişə özündən qaynaqlanır. Yəni, öz potensialında olan həvəsdən, istəkdən, istedaddan qaynaqlanır da. Amma bir işin ki nəticəsi onu qane eləmir, son nəticədə o bu işdən soyur. Ya gedir başqa işdən məşğul olmağa başlayır, ya bu işlə də məşğul olur, başqa işlə də məşğul olur. Bu da artıq, bilirsiniz, belə bölünmək kimi alınır və nəticədə nə o yanlıq olur, nə bu yanlıq. Bilmirəm, biraz loru dildə də desəm, yəqin ki, fikrimi çatdıra bilirəm. Yəni, sırf ədəbiyyatla məşğul olan insan, təəssüf ki, indiki zamanda özünü dolandıra bilmir. Yəni, sırf ədəbiyyat nədən söhbət gedir? Kitab buraxmaq, çap eləmək və ondan əldə olunan vəsaitlə özünü və ailəsini dolandıra bilmir. Yəni, mütləq o başqa bir işlə də məşğul olmalıdır. Nə bilim, ya haradasa fəhləli eləməlidir, müəllimli eləməlidir, nə bilim, mühəndisli eləməlidir, ya nə bilim, müğənnili eləməlidir. İstənilən başqa işlə məşğul olmalıdır ki, heç olmasa o kitabı çap eləməyə onun vəsaiti olsun. Çünki indi müəlliflərin əksəriyyəti kitabları öz vəsaitinə, öz maddi imkanları daxilində çap eləyirlər. Və çap eləyirlər də 300-500 tirajla. Ondan artıq olmur, çünki ondan artıq çox baha olur və o da düşünür ki, mən bunu sata bilməyəcəm. Başlamalı da, nə bilim, bir maksimum bir 200 nəfər var. Qalanı da 100 nəfərini də saxlayaram, övladlarıma, nəvələrimə qalar. Yəni, bu iddia ilə, bu həvəslə işə başlayan adam təbii ki, son nəticədə bu işdən soyur. İndi bir dəfə yazar, iki dəfə yazar, üç dəfə yazar, görər ki, bundan bir xeyir yoxdur və bu işin qulpunu ya atar, ya da ki, paralel başqa işlərlə məşğul olmağa başlayar. Nə qədər ki, bizdə dediyim kimi, yazıçıların əsərlərini yayan, onları təbliğ eləyən, onları reklam eləyən xüsusi bir agentliklər yoxdur. Bu, xaricdə bu agentliklər var da, ədəbi agentlər deyilir bu insanlara. Nə qədər ki, bu mexanizm bizdə işləmir, yazıçılara çox çətindir. Yəni, yazıçılar yalnız və yalnız öz həvəsləri və öz istəkləri üçün və öz ətrafı üçün yazırlar. Onların əsərlərini bundan o yana maksimum harda internetdə oxuya bilərlər və salam. Mən, məsəl üçün, indi hər halda tanınmış bir ədəbiyyat ailəsindənəm də, indi hər halda bizim ailədə 3 xalq yazıçısı və şairi var. Və ona görə də mənim üçün elə bir problem deyil özümü tanıdam yazıçı kimi. Amma görürsünüz ki, mən özümü yazıçı kimi o qədər də həm tanıtmıram, həm də anlayıram ki, mənim başqa sahələrdə də verə biləcəyim, xeyir gətirə biləcəyim işlər var və daha çox onlarla indi məşğulam. Yazıçılıq da hərdən bir həvəsdir. Gəlir, yazıram, yayınlayıram internet vasitəsilə, qəzetlər vasitəsilə, oxuyan oxuyur, bilən bilir, amma yəni əvvəlki kimi, məsəl üçün Sovet İttifaqı vaxtında necə ki yazıçıları Sovet İttifaqı məkanında tanıyırdılar və onların əsərləri minlərlə, yüz minlərlə tirajlarla elə olurdu ki, milyon tirajlarla çap olunurdu. Təəssüf ki, bizdə indi
heç ona oxşar, yaxınlaşacaq belə hal yoxdur. Çox təəssüf, amma bunu biz artıq görüb etiraf eləməliyik. Çox sağ olun Günel xanım. Bir sonuncu sual da mümkünsə, yəni bilirəm sizin sualınız da məhduddur. Bəli, buyurun. Yazırlar, soruşurlar, internet zəifdir, mən səsləndirəcəm. Fikrinizcə yazıcının özünün özünə senzurası olmalıdırmı? Əgər olmalıdırsa, nəyə və necə tədbiq olunmalıdır bu senzura? Mütləq olmalıdır, mütləq. Yəni, insan birinci növbədə özü özünün senzora olmalıdır. Yəni ki, gözləməlidir ki, kimsə onu ya tənqid eləsin, ya əksinə tərifləsin. Yəni, mən həmişə onu demişəm ki, ümumiyyətlə, hər bir insanda özünə istehza hissi olmalıdır. Çünki bu pis mənada deyil. Yəni o özünə istehza hissi bir balaca özünə də belə necə deyim, yumorla və bir balaca qeyri-ciddi yanaşmaq deməkdir. Yəni o demək deyil ki, sən ciddi şəkildə səhərdən axşama kimi öz içini yeməlisən, insanlarla ünsiyyətə girməməlisən, sadəcə özünü daima nə bilim müəyyən çərçivələrə sıxıb oturmalısan. Yox. Amma arada bir istehza ilə ətrafa baxmalısan, özünə bir balaca bəlkə zarafatla yanaşmalısan, bir balaca daha necə deyim, belə qeyri-ciddi yanaşma olmalıdır öz hərəkətlər və özün haqqında hər hansı bir fikirlər və eyni şeylər yaradıcılıqda da olmalıdır. Yəni, bax, bu yaradıcı və ələ xüsusda yazıçını xilas eləyən ən böyük cəhətlərdən biridir. Özünü istehzar. Çünki özünü çox ciddi və yumorsuz qəbul eləyən insanlar hərdən mənə elə gəlir ki, necə deyim, belə qıraqdan gülməli görünürlər. Biraz həyat belə şeydir ki, həyata bir balaca belə yumurla yanaşmaq lazımdır arada bir. Yoxsa adam dəli olmaq səviyyəsinə gəlib çata bilər. Çox sağ olun, təşəkkür edirik. Və son olaraq Günel xanım, belə bir sual verək. Gənc yaşlarında, çox gənc yaşlarında ailə həyatı qurmuşsunuz. Bəli. Və mən istəyərdim, bax, buradakı gənc xanımlara bir tövsiyə verərdiniz. Nədir mənfi və müsbət xüsusiyyətləri tez ailə qurmağı? Nələri aldı sizdən, nələri verdi? Və əlbəttə ki, gənc nənəsinizsə, əlbəttə sizə ən gözəl pay bu olub ki, cavan yaşlarında nənə olmuşsunuz. Bəli, tamamilə doğrudur. Gənclərə bir tövsiyə verərdiniz. Tamamilə doğrudur. Bilirsiniz, bunun həm müsbət, həm də mənfi tərəfləri var. Hər bir işdə olduğu kimi burada da həm müsbətləri, həm mənfiləri var. Belə də əvvəlcə müsbətlərindən, yox, əvvəlcə mənfilərindən deyim, axıra müsbətləri saxlayım ki, daha çox pozitiv ruhda bitirək söhbəti. Demək, mənfilər nədən ibarətdir? Mənfilər odur ki, ailə sizin cavanlığınızı əlinizdən alır. Yəni o sərbəstliyinizi, o istədiyiniz vaxtı yuxudan durub, istədiyiniz vaxtı, nə bilim, istədiyiniz kimi hərəkət eləməyin qarşısını alır. Artıq məsuliyyət yaranır. Çünki siz artıq tək deyilsiniz. Siz ən azı bir nəfərə görə də məsuliyyət daşıyırsınız. Sonra ailə böyüdükcə artıq övladınıza görə məsuliyyət daşıyırsınız. Övlad heç bir skemalara uyğun deyil. Övlad gecə 3-də də oyana bilər və siz məcbursunuz saat 3-də də oyanıb onunla məşğul olasınız. Nə bilim, sizin planlaşdırdığınız gözəl şeyləri poza da bilər. Məsələn, harası səfərə getmək istəyirsiniz, uşaq buradan sizə mane olur və s. Yəni, o qədər elə şeylər var ki, onların deməklə qutarmaz. Çünki mən özüm də çox gənc yaşlarında ana olmuşam. Mənim böyük qızım da çox gəncikən, elə mənim yaşımda demiyorlar ki, ana olub. Və mən həm öz misalımda, həm də onun timsalında onu deyə bilərəm ki, bilirsiniz, artıq insan yaşca böyük deyil, onun yaşıları hələ bəlkə də sərbəst gəzirlər, keyf çəkirlər, amma artıq daxili o məsuliyyətə görə insan artıq elə bir ən azı bir 5 il böyüyür. Yəni 20 yaşında insan artıq özünü 25 və yaxud 30 yaşındakı kimi hiss eləyir. Çünki bu artıq anlayır ki, bu uşağın yeməyini təmin eləməlidir, nə bilim, onun bütün güzaranını təmin eləməlidir, yəni sabahı düşünməlidir, bu uşağı qaldırmaq var və s. və ilaxır. Yəni bu
bu yaşa, yaşla bağlı olan mənfilərdir. Təbii ki, vaxt keçəcək, bu uşaq böyüyəcək, bu uşaq sizə o qədər pozitiv emosiyalar bəxş eləyəcək ki, o deyirlər ki, bəzi valideynlər gilə eləyirlər ki, biz həyatımızı qoyduq bu uşaqların, övladların yolunda. Harda da onların çox sağ olun, niyə bizə təşəkkür eləmirlər və həmin o övladlıq borclarını qaytarmırlar? Əslə, onlar o borcu sizə qaytarmamalıdırlar. Çünki siz o borcu öz valideynlərinizdən alıb, övladlarınıza qaytarırsınız. Bu həyatın artıq bir qanunudur. Biz bunu dərk eləyib, bundan razılaşmalıyıq. Bunun başqa yolu yoxdur. Yəni, sizin valideynləriniz ki, məsələn də, yəni ideal münasibətləri mən təbii ki də nəzərdə duram. Sizdən tələb eləmirlər ki, mənə filan şey eləməlisən, onu eləməlisən, tək ki sağlam ol, tək ki ailəvi idarə elə, tək ki hər işin yaxşı olsun, mən də sənə baxım, sevinim. Yəni, ən azı yəni, bu ideal münasibətlər ailədə bu hörmət üzərində qurulur. Yəni, valideynlər sizdən nəyisə tələb eləməməlidirlər. Çünki onlar öz valideynlərindən aldıqları borcu sizə qaytarıblar. Eyni ilə də siz həmin o borcu öz övladlarınıza qaytarırsınız. Və bir psixoloqun da çox gözəl bir sözü var. Bunu deyəndə bir valideyn deyir ki, bəs necə olacaq, mən bu yuxusuz gecələri, bu qədər əzab, əziyyət sərf eləmişəm bu övlada, yəni o mənə bunu qaytarmayacaq. Ona da o həmin alim cavab verir ki, o artıq onu sizə qaytarıb o borcu. Çünki onun hər gülüşü, onun hər məzəli sözü, onun ayaq atması, yeriməsi, onun dil açması, onlar hamısı sizə xoşbəxtlik bəxş eləyən məqamlardır. O xoşbəxtlik sizə heç kəs və heç vaxt bəxş eləyə bilməz. Onu yalnız sizin övladınız sizə bəxş eləyir. Bax, həmin borc da o cürə qaytarılır sizə. Və ona görə də, bax, müsbətlər də budur ki, siz gənc yaşınızda bütün bu gözəl şeyləri yaşayırsınız, görürsünüz və təbii ki, həyat davam eləyir, bir yerdə dayanmır, inkişaf eləyir, övlad böyüyür, bunun məktəbə getməyi var, bunun yeni yetməli çağları var, bunun ailə qurmağı var və s. Yəni, siz bunların hamısını görürsünüz. Əlbəttə, həyat sizə imkan versə, bu tanrı imkan versə və siz bunları həqiqətən də görsəz, nə gözəl bizə ki, biz öz övladlarımızın böyüməsini, boya başa çatmağını, ailə qurmasını, övlad sahibi olmasını görürük. Bundan gözəl həqiqətən də dünyada heç bir şey yoxdur. Heç bir iş, heç bir ictimai fəaliyyət, heç bir ictimai həyat ailə içərisində olan o münasibətlər səadətini sizə əvəz eləyə bilməz. Bu həqiqətən də artıq müəyyən bir yaşa dolmuş, hələ də o gənclik eşqi ilə yaşayan, amma artıq təcrübə əldə eləmiş bir insanın etirafıdır. İnanın mənə. Çox sağ olun, Günət xanım. Çox gözəl sözlər idi. Çox sağ olun, təşəkkür edirik və biz də sizə arzu edirik ki, bax, o sağlam, o gözəl ailənin sahibi olaraq hər zaman can sağlığı ilə, hər zaman xoş günlərini görəsiniz və bəhrəsini görəsiniz. İnşallah ki, bu belə. Təşəkkür edirəm. Vaxtınızı sizin çox almırıq. Artıq bir saat. Estağfurullah. İki saata yaxın yaxınlaşdı. Maşallah, çox da tez keçdi. Bir gəldi, keçdi. Bəli, bəli, heç xəbərimiz olmadı. Buna görə sizə təşəkkür edirik və sonda biz istəyirəm İntiqam müəllim Babayeva son olaraq yenə söz istəyir. Buyurun İntiqam müəllim. Qısa olaraq bir də təşəkkür bildirirəm Günel xanım. Çox maraqlı keçdi. Görürsünüz də gənclər də çox rəngarəng, müxtəlif istiqamətli suallar verirlər. Siz də çox səmimi hər bir suala cavab verdiniz. Xüsusilə də o kitablarla bağlı xoşuma gəldi. Yəni ki, inanıram ki, bu auditoriyanın bir qismi də gedib o kitablardan birini oxusa, artıq bir nəticədir. Təşəkkür edirəm. Belə də növbəti görüşlərik. Sağ olun, İntiqam müəllim. Sağ olun. Mən də sizə təşəkkür edirəm bu fürsətə görə və doğrusu sizin efirdə olmağınıza şad oldum. Həm təəccübləndim, çünki siz iş sahibisiniz, min dənə işiniz, gücünüz var və burada olduğunuza görə mən sizə çox dərin təşəkkür edirəm. Sağ olun, həm fürsət yaratdığınıza görə, komandanıza, heyətinizə öz adımdan təşəkkür edirəm və hər zaman sizi bizim Bakı Kitab Mərkəzimizdə görməyə şadım. Biz işləyirik, fəaliyyətdəyik, ona görə mənə elə gəlir ki, bizim amalımız, istiqamətimiz, məqsədimiz birdir. Bizim gənclərin inkişafı, mütaliyyəsi, onların hər tərəfli, hər istiqamətdə, yəni inkişafı bizim əsas məqsədlərimizdən biridir. Bu işdə də biz bir yerdəyik. Mən bunu bilirəm.
Çok sağ olun Günel Hanım. Teşekkür ederim. Sağ olun. Teşekkür ederim. Siz bize koşulduğunuza göre çok sağ ol deyirik. Ve çok xahiş edirik. Bak bu auditoriya adından Anar müəllimə bizim güzel, görkemli bizim şəxsiyyətimizə, güzel insana bizim salamlarımızı yetirin. Allah can sağlığı versin. Allah sizin teşekkür ederim. Onu əsk eləməsin. Var olun. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim bizim yolumuzda. Sağ olun. Için. Sağ olun. Ben de size teşekkür ederim. Sağ olun hamınıza. Çok sağ olun. Sağ olun. Çok sağ olun gençler. Her kese teşekkür ederim koşulduğunuz için. İnşallah gelen görüşlere dek. Sağ olun. Sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun.